الله أعبد مخلصا له ديني. Ne kadar günahlar edirik, ne kadar günahlarımız var. Gece gündüz Allah Teala bunu ispat ederse deyir ki: "Ya ibad innakum tuhtiuna fi'l-leyli ve'n-nahar ve ana aghfiru zunuba cemia." İki ey kullarım, siz gece gündüz günahlar edirsiniz. Gece gündüz. Yani sen demek ki ben günah etmirəm. Eğer kim desə ki ben günah etmirəm, özünü tanımır adam. Ona göre büyük alim İbn Useymin rahimehullah'tan soruşurlar ki, deyirlər ki belalar neye göre gelir? İki günahlara göre. Deyir, bəs günah etmirsə, deyir, elə ən böyük günah edən odur. Nəyə görə? Çünki o dizən eləyir ki, o günah eləmir. Yəni, o cüb var onda. Yəni, ən böyük günah var.